Salam, xoş gördük. Film Time efirdədir. Bugün Bəşir Səfəroğlu'nun həyat və yaradıcılığı haqqında danışacağım. Bəşir Səfəroğlu 11 mart 1925-ci ildə Bakıdan anadan olub. 7 illik təhsilini Bakıda alıb və ailə vəziyyətinin ağırlığı ilə əlaqədar məktəbdən uzaqlaşmalı olub. 14 yaşında Şoförlər Klubunun Dram Dərnəyinə keçib, kiçik intermediyalarda, bir pərdəli məsxərələrin tamaşalarında kiçik rollar oynayıb. 1941-ci ilin axırlarında faşistlərlə müharibəyə yollanan Bəşir 1942-ci ildə hərbdən kontuziyalı qayıdı. Dili tutulub və qulaqları çox ağır eşidib. Bir müddət fəhlə yük maşınının sürücüsü işləyib. Rejissor Niyaz Şərifov ona məsləhət görüb ki, müntəzəm olaraq teatrın tamaşalarına gəlsin. O tamaşalara baxmağa başlayıb. Bir müddət sonra isə onu truppaya aktyor qəbul ediblər. Yaradıcılıq etirazı ilə çırpınan Səfəroğlu həyəcanlanır, daxili iztirablar keçirirdi. Ömrünün bu gərgin çağlarında o yuxuda bərk həyəcanlanıb və bununla da dili açılıb. Həmin vaxtdan Bəşir Səfəroğlu'nun zəngin aktyorluq tarixçəsi başlanıb. Bəşir Səfəroğlu Üzeyir və Zülfiqar Hacıbəyovun klassik operetalarında, əsasən isə çağdaş dramaturq və bəstəkarların musiqili komediyalarında müxtəlif xarakterli, satirik, humoristik, məsəkəməli rollarda çıxış edir. Aktyor yaradıcılığında xüsusi yer tutan filmləri isə Kyoto və Kote, Ulduz, Əhməd haradadır, Kəndimizin mahnısı, 50 yaşında cavan və evli ikən subay filmləri olub. Azərbaycan filminin istehsal etdiyi Əhməd haradadır və Ulduz filmlərində Sərxoş və Gülümsəro, Tacik filminin çəkdiyi Xoca Nəsrəddinin 12 Qəbri kinolentində Xoca Nəsrəddin rollarını ifa edir. Aygün, Qəribə əhvalatlar, Yaşamaq gözəldir qardaşım 60-cı illərin ortalarında Azərbaycan Dövlət Filarmoniyasında gəlməli, görməli və gülməli miniatür teatrı təşkil olunub. Onun üzvləri xalq artisti Əliağa Ağayev, əməkdar artist Müxlis Cənizadə, aktrisa Ofeliya Abbasova və xalq artisti Bəşir Səfəroğlu olub. Bu kollektivdə Bəşir Səfəroğlu onlarla satirik obraz yaradıb. Rejissor Rauf Kəzmovski görkəmli gülüş ustası Bəşir Səfəroğlu haqqında eyni adlı bədii sənətli televiziya filmi çəkib. Sənət uğurlarına görə 29 iyun 1964-cü ildə Bəşir Səfəroğlu'na Azərbaycanın əməkdar artisti və 25 iyun 1968-ci ildə xalq artisti fəxri adları verilib. Xalq artisti Bəşir Səfəroğlu Bakıda 44 yaşına yenicə qədəm basanda 23 mart 1969-cu ildə vəfat edib. Əziz tamaşaçılar, bizlərə ayrılan vaxt burada yekunlaşır. Gələcək verilişlərdə görüşmək ümidi ilə sağ olun, salamat qalın.